Alma Medof Medya təqdim edir. Baş sponsor Fenstar Pəncərə Şirkəti. Sponsor Mebelim Salonu. Ki Təkər Velosiped Mağazası. Hər kəsi salamlayıram, əziz dostlar. Keçmişə, səyahət verilişinə xoş gəlmişsiniz. İnanıram ki, bugünkü verilişimiz həddən artıq maraqlı olacaq. Vətənpərvərlik hisslərinə malik olan tamaşaçılarımız isə ekran qarşısına yaxın oturun. Çünki bu verilişimizin qonağı sizin gözlədiyiniz adamdır. Onu bütün Azərbaycan tanıyır. Və 30 il filmlərdə gördüklərimizi 44 gün bizə yaşadanların sırasında olan vətənimizin fəxri qazi qardaşımız Amin Musayev. Hoş gördük qardaşım. Qazi gəlir, Allah razı gəlir. Yolunda qurban kəs ver nəzir. Verilməyən bütöv bir ərazi gəlir. Alqışlayırıq əyəlxısı səni. Bir daha xoş gəlin Amin verilişimizə. Xoş gördük yalçın. Necədir buradakı şəkillər? Cavanlıqdan da şəkillərim var Amin. Öz aramızdır. O, lap axırda sonda şəkilim var. Açıqda, qardaşın tipajdır, sizə deyirəm, yəni model, yəni, həqiqdən çox gözəldir. Verişinizə də sizə uğurlar arzulayıram. Keçmiş səyahət həqiqətində, şəkilləri gördüm. Maraqlıdır. Həqiqətən, keçmişi xatırladım. Orada bir dənə şəkil var. Operatorlarımı xahiş edirəm, zəhmət olmasa çəkin yaxından. Gündəlikdə şikayət yazıb, dərsdə corablarını çıxardı, qızları atırdı. Amma fikir ver, vətənpərvərlik dərsindən 5-də 5. Evet, tarixdən ilk alanlar qanlarla tarix yazdılar. Qısa onu demək istəyirəm ki, erməni əsrliyində olarkən, ermənilərə kişili dərsi keçən Amin Musayev. Amin, həqiqətən sənin onlara elədiyin hərəkət, onlara o verdiyin cavabla... Nə əzir o? Azeri. Azeri? Azeri? Amin qardaşımız bir daha görsətdi ki, onların qabağında duran adam elə belə adam deyil. Onların qabağında duran adam Azərbaycan əskəri. Sözsüz vətənlə qazandırar, Səfər Azərbaycan əskəri, Səfər Azərbaycan əskəri. Həqiqətən buna görə sənə çox alqışlayıram. Mən belə bir söz deyə bilərəm, əsr tarixi şəhidlərimiz yazdı. Hər birimiz şəhidlərimizə borçluyuq, bu gün rahat. Bu verilişin çəkilməyi, bu torpaqlarda rahat yerməyimiz. Biz borçluyuq, onların ailələrinə daimi borçluyuq və onlar bizim ant yerlərimizdir. Hər insana nəsib olmuş şəhiddir. O mərtəbə, o hər insan da nəsib olur. Amin, belə deyim, yəqin ki, bundan əvvəl verilişə dəvət eləməmişdən əvvəl verilişə biraz baxmışsam, məlumatım var. Amma yenə də istərdim, biraz tamaşaçıları ona çatdırım ki, biz Amin qardaşımız olduğuna görə verilişimizdə biraz, verilişin şərtlərində biraz dəyişikliklər eləmişik. Bildiyimizə görə bizim verilişimizdə qonağımız gəlir və suala cavab vermədiyi halda başına gələn hər hansı bir utandırıcı hadisə danışır. Amin isə suallara cavab vermədiyi halda Amin bizə ermənilərin nağıllarından danışacaq. Ermənilərin yalanlarından danışacaq və biz də qulaq asacaq. Bu şərtdə Amin sənə veriliş haqqında məlumat verim. Deməli, suallar olacaq. Sənin keçmişindən ta bu günlə qədər nələr başına gəlib. İndi azdan çoxdan biz də sənin haqqında məlumat toplamışıq və onunla əlaqədar olaraq suallar olacaq. Verilişin suallarına cavab vermədiyi halda bizə erməni nağıllarına danışacaqsan, erməni yalanlarla suallara cavab verdiyin halda isə biz keçid alırıq növbəti suallara. Verilişə start vermək istəyirəm. Beynimdə bir fikir var. İstəyirəm onu deyim, bu verilişə baxır, bilirəm ki, bu verilişə baxacaq. Qonşumuzda bir xala var, o vaxt belə bir söz dedi ki, özünüzü çox da göynə aparmayın, bizim yaylığımız ermənilərdədir. Həm də onu deyim ki, həmin qadın yoldaşı da şəhid idi, deməkdə haqqı var. Amma bugün buradan o qadına demək istəyirəm ki, bu cür igid qardaşlarımızın sayəsində, şəhidlərimizin qanı sayəsində biz o torpaqları geriyə qaytardıq və xala yaylığını geriyə qaytarmışıq. Biz şanlı ordumuzun rəşadətin neyranıyıq, döyüşən hər əskərin cəsarətin neyranıyıq. Biz artıq keçid alırıq suallarımıza. Verilişə start verildi. Amin, verilişimizin adı keçmişə səyahət verilişidir və ona görə biz Aminin lap keçmişinə gedirik. Doğulduğu günə, doğulduğu ilə. 1994-cü ildə anan olub Amin. 4
iyul. Sual belədir. Hansı bayram günündə amin anadan olub? Birinci variant. Beynəlxalq pirat kimi danışma günü. İkinci variant. Bayramlardan istirahət günü. Üçüncü variant. Amerika Birləşmiş Ştatlarının müstəqilliyi günü. Dördüncü variant. Zaman səyyahı kimi davranma günü. Amma onu da qeyd edim ki, amin. Bütün bu bayramlar həqiqətən real bayramlardır. Yəni, dünyada qeyd edilən bayramlardır. Səncə? Hə də elə birinci. Beynəlxalq pirat günü danışma günü. Pirat günü də. Pirat günü necədir? Pirat kimi ya, pirat paltarı giyinirlər. Mən birinci variantı deyirəm. Amin, məncə sənin ad günün dünya üzrə, yəni belə deyim də, bu variantlardan heç gözləmirdin ki, bilsə nə deyərdin? O doğrudan. Mən şokdaydım ki, özümə bu sualı yazanda dedim ki, 100% amin bilir, çünki bu böyük bir. Onda sən belə deməklə çıxır ki, onu Amerikan bilə müstəqillik günü kimi. Elə çıxır. Onda deyirik müstəqillik günü. Amin. Mən elə hiss elədim. Amerikanın müstəqillik günü kimi qeyd edəyək. Mən deyən var idi, sənə lazım idi. Beləliklə, amini çox incitmək istəmirəm. Bəli, amin. Amerika Birləşmiş Ştatlarının müstəqilliyi günü. Xəbərin var idi həqiqətən. Amin. Amma istəsən bəlkə bir şeydə danışa bilərsən, nəsə. Bir dənə nağıl deyək ermənilərin yalanlarından. Bildiyiniz kimi bizim milli mətbəximizin yeməyi dolma var. O ermənilər bu yeməyi öz adlarına çıxartmışdı bütün hər tərəfdə. Dolma dolma deyirdilər. Gördülər ki, bunu qəbul eləmir heç bir yer. Axırda onlar belə bir şey atdılar. Deyə bunların tolma ağacı var. Bu tolma ağacından da üzüm ağacı. O ağacından da dolma bişirirlər, adını qoyurlar tolma. O da olur bunların tolma. Bunu da hər yerdə deyirlər ki, biz heç vaxt dolma deməmişik, ancaq tolma demişik. Amma Mimino kino var, bilmirəm, bilirsiniz, bilmirsiniz Mimino kino. Onların orada erməni aktyoru deyir ki, dolma, dolma. Dolma, dolma. Dilubiş dolma. Dolma. Valikçim, mama dolma qatovi. Tolma yox. Yani, tolma deyən kimi sıraz eşilir də, tı tı tı. Dolma. Necə deyək, Ermənistan yazılır, maşinik kimi də oxunur. Burada da öz maşiniklərini göstərirlər. Mən buna uyğun olaraq bir şey deyim. Deməli, Ermənistanın bir jurnalisti, Rusiyanın məşhur teleaparatçısı Şomeni Vasil Utkindən soruşur ki, bəs siz erməni dolması kimisiniz? Rusiyanın teleaparatçısı qayıdır, soruşur bu erməni jurnalistdən ki, erməni dolmasından Azərbaycan dolmasının arasında nə fərq var? Erməni jurnalisti deyir ki, ermənilər dolma yiyəndə hələ bu torbaqda nə türklər var idi, nə də azərbaycanlar var idi. Erməni dolmasının tarixi 1 milyon ili ötür. Rus teleaparatçısı Vasil Utkin deyir ki, ha? Onda belə çıxır ki, erməni dolması köhnədir də, yesəm zəhərlənər, ən yaxşısı Azərbaycan dolması yeyərəm. Yəni, belə, qısa belə bir söz demişdim, bu qədər. Dostlar, amin cavab verdi, amma danışdı. Bu qədər, biz keçid alırıq növbəti sualımıza. Növbəti sualımız ikinci sual. Sual belədir, 2022-ci ilin sentyabr ayına qədər Amin Musayev Instagram hesabında şəkil paylaşarkən, ən çox hansı smaylikdən istifadə edib? Gülməli də olsa, amma realdır. Birinci, ürək. İkinci, qol. O, güc şəkil oldu hansı ki. Üç, bayraq. Dörd, əla işarəsi. Onu da deyim ki, yəni, mən yeganə insanda görürəm ki, smaylikdən, yəni, necə deyim, sıfır dərəcədə istifadə edən insandır da, yəni də. Yəqin əla işarəsi qoymayacağım. Əla işarəsi. Niyə əla işarəsi? Hər şey yaxşıdır. Hər zaman belə bir şey deyim mən sənə. Həyatda başımıza nə gəlsə, nə problemimiz olsa, həmişə həyata yaxşı baxmalıyıq. Həmişə əla deməliyik. Ümumiyyətcə, öz problemlərimizlə heç kimi yükəmək olmaz. Çünki problemi mən bugün sənə danışım və yaxud da başqasına danışım, bu sənə yükəmək olur. Ona görə həmişə hər şey həyata yaxşı. Nə olursa başımıza nə gəlsə, həmişə pozitiv baxmalıyıq. Demək, bu şey olmalıdır. Sualın cavabı, hansı smaylik? Məncə, əla işarəsi. Əla işarəsi. Hər şey yaxşıdır. Hansı smaylikdən istifadə edib Amil cavab verdi ki, əla işarəsi. Cavab. Hansı smaylik?
Məncə əla işarədir. Cavab. Səhvdir. Düzgün cavab. Hansı smileykdən istifadə edə bilər? Bayraq. Soruşum yoxsa özün üzü bilirsən artıq hansısa bir erməni nağıldan? Danışaqda. Erməni valideynlərinə qarşı danışılan dövlətin yalanlarından danışaq. Müharibədən sonra erməni valideynləri gedir Paşinyandan öz uşaqlarını istəyir ki, mənim övladım anım. Paşinyan deyir ki, elə biz axtarıq onları. Fərar edir, qabaqlayır ha. Halbuki ordumuz tərəfindən onlar tanınmaz hala düşür. Və bunlar da itkilərinin sayı az olmaq üçün öz leşlərini yandırırlar. Necə deyərlər, zibili yandırarlar məsələsi. Amma ki, biz torpaqlarımızda olan şəhidlərimizi biz bacardığımız qədər oradan tez götürürdük ki, tez dəfn olunsun. Şəhidlərimiz bizim ant yerimizdir, qibləgahımızdır, bizim umut yerimizdir. Çünki bugünkü gün bizim bu torpaqda rahat yaşamağımız üçün onlar canlarını keçiblər. Ermənilərin yalanlarını onların öz millətindən başqa heç kim inanmırdı. Almansa yahudi, onun belə bir sözü var, deyir ki, bir Yunan deyir, 5 yahudini aladır, bir erməni isə 8 Yunanı aladır. Yəni, erməni yalanı... Çox yalan, bəli. Keçid alırıq, əziz dostlar, 3-cü suala. 3-cü sualımız belədir. General rütbəsi ilk dəfə hansı ölkədə tətbiq olunub? Fransa, İngiltərə, Almanya, İspanya. Birinci Dünya Müharibəsi haradan başlayıb, Almanya başladı. Deyə Almanya verə bilər. Dəqiq. Dəqiq, son cavab. Acının verişini oxşadı. Açın. Açıyorum. Sandığı açın, tökün pambığı. Dəqiq fikirləş. Həqiqətən. İspanya deyirdi. Aminin cavabı İspanyadır. Aminin cavabı İspanyadır və cavab səhvdir. Düzgün cavab Fransa. Hansı yalanlarından var? Ermənilərin bir dənə qəşək yalanlarla onu danışaq. Arıdağ Türkiyənin ən böyük dağıdır. 5100 nə qədər metrdir mənimlə. 5137-dir nədir belədir. Bunlar, ermənilər bu dağı özənə məxsus olduqlarını bildirirlər. Halbuki Türkiyənin ərazisində yerləşir. Və onlar Arıdağa yaxın olan məsafədə binokullar qoyublar. Bu yaxında da mən onu haradan bildim, türk blogger gedib orada çəkiliş eləyib. Görür, 5-6 dənə bunkl qoyublar, pulla dağa baxmağa satırlar. Şuradakı insanlar para verib, arqadakı ağrı dağını izliyorlar. Dağ türkə də yerləşir, buradan dağa baxmağa satır ha. Özlər özlərindən pul qazanır. Şuşaya da, Laçın dəhlizinə də, Xankəndiyə də elə bir dənə binokul alıb qoyarlar, onu da pulla satalım. Çəkinməz erməni qorxaqdan, rədd eyləyər bu torpaqdan, bizimdir gətirər Qarabağdan, xəbər Azərbaycan əskəri. Bilmirəm, eşitmisiniz, eşitməmisiniz? Ermənilər deyir, erməni deyir də, deyir ki, həqiqətən bunu kəsib bu qadrı qoyacaq, deyir, Naxçıvan bizimdir. Na, xaç, İvan. Götür, xrestivə, İvan. Klinus, Naxıçıvan etə naş. Na, xaç, İvan. Naxıçıvan azdaçayət, na, xaç, İvan. Vazmi krest, İvan. Etə armənski katolikasat prasil. Rəsli vizət pasmətə qarabə ki zəmli. Какой Иван? Иван, хач Иван. То время, как и писалось, на хач Иван. Дер, он берет случай, Ереван да безимдра, Ере Иван. Ере Иван. Ona həlal edin, Yeri İvan. Yeri İvan da bizimdir, belə çıxın. Biz kəsid alırıq dostlar, növbəti suala. Deməli, mən bildiyimə görə Amin də futbolla maraqlanır və Aminin də futbol bir komandası olaraq hansı komanda olmalıdır? Qarabağ. Belə bir sual verim. Qarabağın futbolçusu hakimlə danışdığına görə ilk hissədə sarı vərəqə alıb, ikinci hissəyə isə həmin oyuncu ağzını skoçla bağlayaraq oyuna çıxıb. Bu hadisə yalandır, yoxsa doğru? Variantlara diqqət edək. İndi deyəcəm 4 variantdan, yəni biri doğrudur onu deyəm. Qarabağ Miupa oyununda 1996-cı ildə Bəxtiyar Musayev. İkinci variant yalandır, belə bir hadisə baş verməmişdi. Üçüncü variant, Qarabağ, Turan oyunu, 1993-cü il, Vəli Hüseynov,
Deməli 4-cü zab Qarabağ Atletico Madrid 2017-ci ildə 31 oktyabrda hesab 1-1 bitmişdi. Bir şey də deyim, Amin, bəlkə sənin üçün məlumat olsun. Qarabağ 2017-ci ilin oynadığı Çempionlar Liqasının qrup mərhələsində ən çox qırmızı vərəq alan komanda olub Qarabağ komandası. Kömək alma ehtimalı var? Bir dəqiqə internet var. İnternetdə bunu yazıbsın. Fikirləşir, hansı cavab? Yalandır, belə bir şey baş verməyib. Yalandır, belə bir hadisə baş verməyib. Yaxşı, qəbul edirəm, Amin. Yalandır, belə bir hadisə baş verməyib, düzdürmü? Əziz dostlar, Aminin cavabı yalandır. Bu hadisə baş verib ya yox? Cavab səndən çox tamaşa çəkən insanlar. Cavab düzdür. Belə bir hadisə baş vermir. Onda belə çıxır, indi sən ondan ağıl danış. Mən də ağıl danışam. Bayaqdan mən danışam, düzdür. İndi sən danışın ağıl. Deməli video, YouTube-da belə bir video baxıram. Erməni əskərdir, müsahibə verir və qayıdıb deyir ki, əslində kimsə inanırdısa ki, biz bu müharibədə qalib gələcəyik, o adam nağıl həvəskarıdır. Bunu deyir, sonra qayıdıb belə deyir. O boyda qoşuna qarşı 44 gün dözmüşük, bu bizim üçün qalibdir. Elə danışa ki, Braziliya ilə futbol oynayırdı. Dəqiqə heç bunlar bunlar qapıdan top girmir. Braziliya ilə olsa heç 4 dəqiqə dözülməzdi. Braziliya ilə yox, amma biləm ki, Ukrayna ilə 5-0 uduzmuşdu. Fakt, həqiqətən belə bir video var. Onu kəsib kadro olaraq göstərəcəm. Yəni erməni adamın qolunu da itirmişdi. Kimsə elə bilir ki, biz bu müharibədən qalib çıxa bilərdik. Nağıl janrı həvəskarıdır. Amma hər necə olsa da biz qalibik. Çünki o boyda qoşuna qarşı 44 gün vuruşmuşuq. Vuruşmuşuq. Həm canərim bu ilə. Salam görəm boy. Salam görəm boy, qavari. Necə olsa da vuruşmuşuq. Keçək növbəti salada, yəni bağlayaq da bununla. Mən bilirəm ki, Aminin fransız dilinə ayrı bir məhəbbəti var. Je parle le temps, s'il vous plaît. Deməli, Amin, sual belədir. Əsgər sözü fransız dilində tərcüməsi nədir? Amin, internetə girmə. Birinci variant. Batiao. Saldat, Vert, Nes. Amin beri, qaqa sən kimlə danışsan? Bəlkə soldat sözünü götürək. Saldat rus dilindədir, amma indi sən bəlkə də fransız dilindədir. Soldat. Saldat deyirlər, soldat da onlar deyirdi yəqin. Vektor dedin. Vert. Vert yaşıl. Siz neyləm şəhəm? Sualın cavablardır qabağındadır. Axırıncı yə, axırıncı da, o bişlər deyək, bunda yadındasınız qalıb elə. Halal xoşun olsun, Amin. Belə halallıqla verirəm, ha? Aminin sualın qabağında mən səhv salıb sualın cavabını da saxlamışam. Ona görə Amin, gəl onda sualın cavabını deyək, daha nə deyək? Sualın cavabı nədir, Amin? İkinci soldat. Çox sağ olun, ha? Çox düşündüm, ekrana baxdım, gördüm. Düşünməyə ehtiyac yox imiş, elə ekranda yazılmışdı. Yaxşı, əziz dostlar, Amin cavab verdi, nə deyək? Səhv mənim səhvimdir. Amin, sənə bir sual verim. Sən indi hal-hazırda inşallah müalicə alırsan, öz salamlığa qovuşacaqsan, şükür Allah'a hər şey əladır. Necə sən deyirsən, həmişə əla baxmaq lazımdır. Sənə belə bir sual verim, əgər Allah tərəfdən sənə inanılmaz bir güc verilsəydi, hansı ki dağı belə yerindən tərpədə bilərdin də, yəni, bax, sən o gücü nəyə istifadə edərdin, yəni? Belə deyək də, gücümüzü onsuz da Qarabağda, Şuşada qoyduq, dağı tərpətmədən dağı geriyə qaytardıq. İnanılmaz gücünü Şuşada, Qarabağda qoydun. Sağlığını verdiyi torpaqda vətən bayrağı var. Qazilər keçmişdir, bugünkü gündür, gələcəkdir. Çəkilin, qazi gəlir, yolunda çiçək səpin. Aldığı gündür, yarası... Sənin kimi qazi qardaşlarımız və şəhidlərimizin qanı yerdə qalmadı. Baş sponsor Fenstar Pəncərə Şirkəti.
Fenstar şirkəti pəncərələrin təmiri ilə də məşğul olur. Beləliklə bu servisə nələr daxildir? Hava izolyasiyası, səs izolyasiyası, şüşə paketinin dəyişdirilməsi. Gördüyünüz kimi bu servisin bir çox xidmətləri var. Görülən işə 1 ildən 5 ilə qədər zəmanət verilir. Sponsor Mebelim Salonu, Kitəkər Velosiped Mağazası. Belə dostlar, biz keçid alırıq növbəti sualı. Belə deyim, sən buğlama serialında, çəkilişində olmasan, Kamil Zeynalın çəkilişində siz də orada vardınız, düzdürmü? Yadıma gəlir mi? Haradaydı, nə çəkilişiydi? Rayon olaraq yadıma gəlir. Rayon olaraq, hansı rayonda? İsmailudaydı. İsmailu. Deməli, buğlama serialının 139-cu bölümün çəkilişində qonaq olmasan, həmin o serialda da yer gəlmişən Qılman doktorunun klinikasının açılışı idi. Yadındadırsan. Burnu biraz oyana geldi. Klinikasının adı burnunu biraz oyana elə. Sual belədir. Buğlama serialının 139-cu bölümü İsmailı rayonunun hansı kəndində çəkilib? 1. Ağbulaq 2. İstisu 3. Sultankənd 4. Xankəndi. Mənim yadımda deyil. İlkinə zəng edə bilərəm. O da zəng istifadə eləməzsən. Yıx. Onu da deyim ki, 1 dəqiqə vaxtım var. Sualı verən kimi 1 dəqiqə vaxtın gedir artıq. Alo. Alo. İlkin salam qardaşım, Amin də danışaq. Salam Amin, necəsən? Yaxşıyam, şükür. Mənə bir dənə belə bir sual veriblər. Hayda. Verilişdəyəm. Bir dənə belə bir sual veriblər. Keçmişə səyahət verilişindəyəm. Aha. Belə bir sual var. Deyir, biz axırıncı dəfə sizin çəkilişdə olmuşduq axı. Kamil də orada iştirak edirdi. Dostların içində çıxa bilmirəm. Bilmirəm qalağa baxım, arxaya baxım, yoxsa buna baxanlara baxım. İsmailədə. Deyir, hansı kəndində olub? Bu kənd, mən də bilirəm İsmail, amma kəndi tapa bilmədim. Ağabulaq. Allah. İsti su, Sultankənd, Xankəndi. Əgər mən bildimsə, harada olub o? Yan, o. Ağbulaq, İsti su, Sultankənd, Xankəndi. Bu sualı hansı zərl olmuş yazıb belə bu gəlir-gəlir. Bilmədim axı, Diyan. Bilməsəm, nəylə cəzalandırırlar, nə olur şeyi? Nağıl danışdıracaq mənə. Ay, əla, sən əla nağıl danışmağın var. Amir, bilməyəcəm. Gəl birini deyim də, bəxtədək. Birinci. Ağbulaq. Ağbulaq. Oldu, çox sağ ol, qardaşım. Sonuncu öbürə mənə xəbər eləyərsən. Oldu, sağ ol, rəyim. Oldu, sağ ol, sağ ol. Deməli, buğlama serialının 139-cu bölümü İsmailı rayonunun Ağbulaq kəndində çəkilməyib. Baxdım, bir dənə video tapdım, baxdım, hamı yazdı ki, bizim kətdir, bizim kətdir. Bizdə uşaqlar girdi, həmin adam yazdı ki, hansı kəndivizdir, kəndivizin adını deyin. Hamı yazdı, isti su. O belə də cavabı taxdım, yəni biz belə işləyirik. Müharibə vaxtı o qədər bir şeylə görmüşəm ki, içərimizdə olan erməniləri görmüşəm. Müharibə vaxtı idi. Bilirsiniz də, boran, qış necə soyuqdur da, yəni. Storyda paylaşdım ki, Allah qardaşlarımızı qorusun şaxtadan, borandan, soyuqdan. Belə yazdım, sonra mənə bir dənə adam şərhdə yazdı ki, o nədir ki, o soyuqdur ki, keçən il mən, Kursk dedi, bilmiyorum, yəni, Sibirin hansı, keçən il mən orada mənfi 40 dərəcədə yeşi daşırdım, bax, bu soyuqdur deyirəm sənə. Mən deyim də mən sənə. O, yəqin özü üçün oradaydı, amma Azərbaycan əsgəri orada öz ailəsi, başqasının ailəsi üçün orada dururdu, özü üçün yox. Özü üçün o soyuqda dururdu, o nəyisə qazanmaqdan ötəri. Amma Azərbaycan əsgəri onun ailəsinin və Azərbaycan xalqının o rahatlığı üçün oradaydı. Məncə növbəti suala keçid ala bilərik də, düzdürmü? Xəzər xəbərin iddiasına görə, İsveçrəni niyə işğal etmək mümkün və ya əlverişli deyil? Xəzər xəbərin iddiasına görə. Bakıda çimərliklərin birində 56 yaşlı kişi 57 yaşına keçib. Birinci variant. Bütün sərhəd boyu yerin altında olan cəsədlərin çürüməsi nəticəsində torpağın dözümlüyü 135 kg olma səbəbidir. İkinci, partlamağa hazır olan dəmir yol körpüləri və tunellər. Üçüncü, bu ölkə kənd təsərrüfatı üzrə digər ölkələrdən ən məhsuldar olduğuna görə Avropa İttifaqı İsveçrə ilə sülh qalası deyilən bir müqavilə bağlayıb, ona görə də bu ölkəni işğal etmək mümkün deyil. Dördüncü,
dişi iri buynuzlu ineklerin sərhəddə yerleştirilmesi. Belə deyim sizə, müharibə zamanı ineklerin ölümü həm süt sektoruna, həm də ineklerin artımına böyük ziyan dəyməsi səbəbindən bu ölkəni işğal etmək mümkün və ya əlverişli deyil. Xəzər xəbər. Məncə sualın cavabı Avropa ilə bağlanılmış ittifaq sazişlərinə əsasəndir. Bəs partlamağa hazır olan dəmir yol körpüləri və tunellər? Bəzi o işğal eləməyə qalxsa, onsa partladılacaq da. Amma bir şey deyim də, Amin unutdu bir şey. Xəzər xəbərin iddiasına görə. İndi çatdı mənə. Şəkidə doğulan üç başlı çəpiş niyə efirə çıxmaq istəmədi? Allah rəhmət eləsin, Yaşar Nuri müsahibəsinə qulaq asıram, deyir ki, bəs siz indiki baş verən hadisələrə qulaq asırsınız, deyir, ha, niyə baxmıram? Bəli, bəli, baxıram, çünki mən indiki hadisələrdən baxmalıyam, bilməliyam, gündəmdə nə verir, çünki baxmamaq da olmur, çünki evdə otursan, çay içsən, bir də görürsən ki, o tərəfdən dandaran, dandaran, dandaran. Dandaran, bu siyirmə, qaçın, görürsən, nə olur? Deyir ki, bəli, pişiyim yolduğu yerdə danışın. Çox uzatmayaq, Xəzər xəbərin iddiasına görə. Hansında isə? Mən dediyim, kənd təsərrüfatı. Bu ölkə kənd təsərrüfatı üzrə digər ölkələrdən ən məhsuldar olduğuna görə Avropa İttifaqı İsveçrə ilə sülh qalası deyilən bir müqavilə bağlayıb. Ona görə də bu ölkəni işğal etmək mümkün deyil. Sənin cavabın. Deməli, düzgün cavabı deyirəm. Və əlbəttə, cavab səhvdir. Düzgün cavab partlamağa hazır olan dəmir yol körpüləri və tunellər Xəzər xəbərin iddiasına görə işğal, İsveçrəni niyə işğal etmək olmaz? Google-da yazırsınız və görəcəksiniz Xəzər xəbərin saytına. Təsəvvür edin, milyard dollarlıq alp tunelləri var. İnşa edən mühəndislər tunelləri, körpüləri, yolları ən qısa yollarla yıxmağın, partlamağın hesabatını hazırlayırlar. Bu qədər. Amin. Danış, qardaş, danış bir. Bu verilişə uyğun bəlkə başı belə bir şeylər gəlib ki, məsəl üçün onu danışırsınız, demirəm utandırıcı, yəni həqiqətən həyatında olub. Deyim də, orada bayaqda gördüm jurnalı. Ha, bu? Jurnalı yadıma gəldi. Zorablarını çıxarıb. Oy, aşağı, ha, aşağıda da var. Jurnalı gördüm. Məktəb vaxtı, dərs oxuyanda bu, özünü bilirsiniz ki, bu illik rublər olur. 3 aydan bir rübl olur da, həm tətilə bıraxırlar, həm də rübli verirlər də qiymət. O vaxtda qiyməti alanda, qiymət nəsə yaxşı olmayanda onu lezva ilə təmizdirdik belə. Qiyməti şeydir, evə aparırdıq, evdə qol çəkdirirdik, evdən də gətirəndən sonra bir dəfə də pozurduq, aparıb müəllimə verirdik. Amin, bir dəqiqə, yəni sən rübli dərslərini bağışsın. Yəni mən gündəlikdə qiyməti lezvalənə kimi mən qorxurdum ki, mama evdə öldürəcək. İnsan nə gündəlik, nə jurnal, bir dəfəli elə yarım illik rüblik var, ha? Təsər, bu aparır sizə və kağız, Qardaş, bir sən ev. Yaxşı, sən onu neynədim, sildin rəqəmi? Sildim rəqəmi, təzədən istədim qiyməti yazdım. Apardım evdə, qol çəkdirdim, təzədən o qiyməti sildim. Gətirdim, müəllimə verdim, öz verdiyi kimi. Sırmadım. Yox, altdan önce biraz olsa görünürüz. Məlim deyil. Yəqin mən əvvəlcə pozmuşam. Həqiqətən, təqdər layiq bir şeydir. Əlbəttə ki, əslində, oxumaq yaxşı şeydir həyatda. Çünki Azərbaycanın savadlı gənclərə ehtiyacı var. Savadlı, idmançı. Çünki bir ölkənin gələcəyi onun savadsızlığından əslində. Bəhrələnir. Aminin bugün gəlməyə yerinə düşdü. İnşallah Aminin efri 8 noyabr gedəcək. Onu demək istəyirəm ki, 27 sentyabrda hətta toy belə elədilər. 27 sentyabrda, anım günündə toy elədilər. Saytlərdə belə paylaşdılar. 8 noyabr qələbə gəldi də, mən elə sevindim, elə sevindim. Amma 10 noyabr əmi oğul. Şəhid xəbəri gələndə, mən necə hirs deyib, paxılla baxırdım sevinənlərə. Mən sonra başa düşdüm ki, gərək sən o anı başa düşməsin, səndə olsun. Ondan sonra başa düşəsən. Yəni, sadəcə burdan istəyirəm demək ki, 8 noyabrda sevinəndə fikirləşin ki, o an bəzi adamlar üçün biraz, yenə də sevincəydi, amma o adamlar üçün biraz başqa cürdü. Onları da unutmayaqın.
keçmişə səyahət etmək imkanın olsaydı, hansı illəri yenidən yaşamaq istəyərdin? Keçmişə qayıtmaq istəmərəm. Çünki yaşamları, yaşanan həyatda yaşadıqlarımız hər bir anı dəyişə bilmərik. O qabiliyyətimiz yoxdur. Olan anı xatirələrimizə qalır ancaq. Ancaq, necə deyim, yəni sənə? Yox, qayıtmaq istəmədim. Həyatda nə olursan, nə yaşayırsan yaşa, bu olmalıydı. Hər şeyi qəbul edəməlisən və heç vaxt unutmamalısın. Allah hər bir şəhidimizin ailəsinə səbir versin. Şəhid ailələri başımızın tacıdır. Mən, sözü, mən həm dil olaraq mən öz demirəm, mən ürəkdən deyirəm bu sözü. Çünki oradan gələn bir insan üçün, mən necə deyim, o oranı görən bir insan üçün həqiqətən elədir. Çünki şəhid ailələri bu günləri biz anamızın yanındayıq, ailəmizin yanındayıq. Övvad olan övvadının yanındadır, amma onların övvad olan atası anasını qoyub gedənlər var. Çünki onlara, o ailələri dəstək olmaq lazımdır. Çünki o ailələr, o ailələrin sayəsində, onların evladlarının sayəsində bugün hər kəs rahatdır. Təşəkkür edirəm ki, sən gəldin bizim belə şəhə. Ümid edirəm ki, sən bizimlə tam, ümid edirəm, yox, inanıram ki, tam səmimi oldun. Bu qədər. Şiddətirli bir səhərin xəbərini aldıq. Dedilər ki, başlayıbdı əskər qisasın. Murov dağın zirvəsində bayraq ucaldı. 44 günə vətənin yarası sağaldı. Əziz əziz tamaşaçılar, gördüyünüz kimi Qayalı Marketdə bugünkü alış-verişimiz sona çatdı. Kimsə sizlərə ehtiyacı olanlara yardım dəstəyində bizə Qayalı Market dəstək oldu. Bu dəstəyə görə Qayalı Marketə öz təşəkkürümüzü bildiririk.